Rusiyanın Tele2 mobil operatoru Azərbaycan ərazisini Ermənistan ərazisi kimi təqdim edib. Belə ki, Moskva-Gəncə reysi ilə səyahət edən turistlər hava limanına indikdən sonra roamingə qoşulan nömrələrə Ermənistana xoş gəlmisiniz mesajı gəlib. Bu vəziyyət həmin operatorun müştərisi olan azərbaycanlılar arasında ciddi narahatlığa səbəb olub və bununla bağlı müvafiq qurumlara şikayət edirib. Qeyd edək ki, Rusiyanın bir neçə şirkəti dəfələrlə Azərbaycanın ərazi bütövlüyünə hörmətsizlik edərək, Qarabağı ya müstəqil qurum kimi təqdim edib, ya da Ermənistan ərazisi kimi göstəriblər. Görünən odur ki, artıq həmin şirkətlər siyasına Tele2 mobil operatoru da daxil olub. Ümid edirik ki, Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarovanın Azərbaycan Rusiyanın erməni vətəndaşlarına qarşı diskriminasiya siyasətindən əl çəkməlidir. Ultimatumuna səssiz qalan Azərbaycan Xarici İşlər Nazirliyi məsələyə biganə yanaşmayacaq.